Azexport portalı üzərindən indiyədək 50 ölkədən 300 milyon dollarlıq sifariş daxil olub və bu çox ciddi uğurdur. Portal beynəlxalq əhəmiyyətli resursa çevrilir. Bununla da ölkəmizin regional ticarət qovşağına çevrilməsi sürətlənir. Bu barədə Bakıda keçirilən birinci rəqəmsal ticarət qovşağına dair beynəlxalq konfransda məlumat verilib. Bildirilib ki, rəqəmsal ticarət qovşağının yaradılması və fəaliyyətinin genişləndirilməsi Azərbaycanın beynəlxalq ticarət inteqrasiyası istiqamətində atılan zəruri addımlardan biridir. Azərbaycanın rəqəmsal ticarət qovşağı Böyük İpək yolu üzrə rəqəmsal məkanın eyni zamanda Avropa coğrafiyasında vahid elektron məkanın yaradılması baxımından mühüm əhəmiyyətə malikdir. Qovşaq müsəlman dünyasında elektron iqtisadiyyatın inkişafı üçün əhəmiyyətli qurumdur. Azexport portalı və rəqəmsal ticarət qovşağının yaratdığı digər imkanlardan istifadə edərək Azərbaycan məhsulları və xidmətləri dünyanın və regionun rəqəmsal elektron ticarət portallarına qoşulmaqla, hətta xarici ölkələrin dövlət tədarüklərində birbaşa iştirak imkanlarından istifadə etməklə ölkədən qeyri-neft ixracının həcminin artmasına gətirib çıxaracaqdır. Və bütövlükdə Azərbaycan indiyə qədər əgər təkcə nəqliyyat, logistika nöqteyi nəzərindən xab idisə, artıq Azərbaycan həm də şərq-qərb və şimal-cənub istiqamətində rəqəmsal hava çevrilir. Rəqəmsal ticarət qovşağı ölkədə qeyri-neft sektorunun inkişafında da mühüm rol oynayacaq. Ümumiyyətlə, indiyədək bu sahədə ciddi addımlar atılıb. Nəticədə ilin ilk 9 ayında qeyri-neft ixracı 30%, qeyri-neft sənayesi isə 25% artım edib. Eyni zamanda ticarət evləri yaradılmağa başladı. Belarusda artıq ilk ticarət evimiz yaradıldı və uğurla fəaliyyət göstərir. Mən konkret rəqəmləri də deyə bilərəm. Tonlarla Azərbaycan məhsulu artıq bu ticarət evi vasitəsilə Belarusiyaya satılır. Ukraynada ticarət evinin yaradılması son mərhələyə çatmışıq. Artıq qeydiyyat məsələləri həll olunubdur, hüquqi olaraq yaradılıbdır. İndi fiziki infrastrukturun yaradılması sahəsində iş gedir. Rusiyada ticarət evi eyni qaydada artıq yekunlaşmaq üzrədir. Biz gələn il ərzində gözləyirik ki, o da öz fəaliyyətini təmin edə bilsin. Yəni bu mexanizmlər, bu alətlər imkan yaradır ki, bizim ticarətçilər, bizim ixracatçılar, bizim sahibkarlar öz məhsullarını bu xarici bazarlara çıxarda bilsinlər. Tədbir çərçivəsində İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi ilə bir sıra ölkələrin möhtəbət qurumları arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Sənəd ölkələr arası biznes əlaqələrinin yaxşılaşdırılmasına, Azərbaycanın iqtisadi inkişafının, elektron ticarət və kommersiya inkişafının asanlaşdırılmasına imkan verəcək. Ləman Abdullayeva, Ziya Allahyarov, Lider TV. Hörmətli tamaşaçılar, rəqəmsal ticarət qovşağının Azərbaycanı beynəlxalq ticarətə inteqrasiya etdirəcəyi ilə bağlı sujeti də izlədik. Sujetdə də bu barədə məlumatlar var. Elə verilişimizi də bu mövzu ətrafında davam etdiririk. Studiyamızın qonağı var. Rəqəmsal ticarət qovşağının meneceri Nicat Əsədli bizimlədir. Nicat müəllim, xoş gördük sizi studiyamızda. Təşəkkürlər dəvətiniz. Buyurun. Nicat müəllim, bax qeyd elədik ki, sujetdə də bəzi məlumatlar getdi rəqəmsal ticarət qovşağı ilə bağlı. Ümumiyyətlə çox mötəbər bir mötəbər qurumların nümayəndələrinin iştirakı ilə tədbir keçirildi. Bilmək istərdik, qovşağın ümumi konsepsiyası nədən ibarətdir? Ümumiyyətlə mən sizə Azərbaycanda bildiyiniz kimi son dövrlərdə sahibkarlıq fəaliyyətinin davamlı inkişafının təmin edilməsi əsas prioritet sahələrdən biri kimi müəyyən edilmişdir və cənab prezidentin apardığı uğurlu siyasət nəticəsində Azərbaycanın investisiya cəlb ediciliyi artmışdır. Beynəlxalq reytinglərdə bizim mövqeyimiz daha da yaxşılaşdırılmışdır və yəqin ki, xəbəriniz var, təsadüfü deyil ki, Azərbaycan bu yaxınlarda World Economics Forum tərəfindən hazırlanan hesabatda 37-ci pillədən 35-ci pilləyə qədər yüksəlmişdir. Və bu da təbii ki, ölkədə aparılan bütün islahatların məntiqli bir nəticəsidir. Bu islahatlardan bir neçəsini sadalamaq istəyərdim. Əlbəttə ki, siz də daha öncə vurguladınız. Azexport az portalının yaradılması, hansı ki, burada 300 milyona yaxın sifariş qəbul olunmuşdur 50-yə yaxın ölkədən. Daha sonra milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritələrinin qəbul olunması, hansı ki, burada da Azərbaycanın rəqəmsal ticarət qovşağı kimi mövqeyini yaxşılaşdırılması prioritet sahələrdən biri kimi müəyyənləşdirilmişdir. Və rəqəmsal ticarət qovşağı biz ümumiyyətlə deyəndə beynəlxalq və regional təşkilatların, milli qurumların, logistika və nəqliyyat şirkətlərinin və bankların dövlət özəl tərəfdaşlıq konsorsiumu ağlımıza gətirməliyik. Nicat müəllim, maraqlıdır ki, üstünlükləri nələrdir rəqəmsal ticarət qovşağının? Rəqəmsal ticarət qovşağı dünyada, belə deyək, sayılı qədərdir. Yəni, bizdən öncə Böyük Britaniyanın UK Gov portalı mövcuddur, hansı ki,
hələ də test mərhələsindədir. Biz hətta nəzərinizə çatdırım ki, Malayziyada yaranan rəqəmsal qovşaqdan bir ay öncə fəaliyyətə başlamışıq. Və bizim rəqəmsal ticarət qovşağı digərlərindən fərqli edən isə məhz bizim dövlət tərəfindən yaradılmağımızdır və təmin olunmağımızdır. Və bu da təbii ki, bizim portaldan istifadə edən xarici biznes tərəfdaşlarına, onlara bu portala qarşı inam yaradır və bu portaldan daha çox istifadəyə bir növ insentiv verir. Bax, maraqlıdır. Yəqin ki, bizi sahibkarlar da izləyir. Onlar üçün də maraqlı olar ki, hansı istiqamətlərdə fəaliyyət göstərir qovşaq? Rəqəmsal ticarət qovşağı bir neçə istiqamətdə fəaliyyət göstərir. Bunlardan birincisi, vahid ixrac ərzəsinin vahid pəncərə prinsipinə əsaslanaraq, belə deyək, elektron formatda verilməsidir. Yəni, biz bunu həm onlayn, həm offline qaydada portal vasitəsilə sahibkarlara təqdim edə bilirik. İkinci istiqamət elektron imzaların qeyri-rezidentlərə verilməsidir. Yəni, qeyri-rezident həm elektron imzanı, həmçinin asan imzanı, mobil identifikasiya vasitəsi olan asan imzanı Azərbaycana fiziki olaraq gəlmədən portal vasitəsilə əldə edə biləcək. Üçüncü istiqamət isə elektron imzaların qarşılıqlı tanınmasıdır. Yəni, biz bu tədbirdə də 3 dənə anlaşma memorandumları imzaladıq. Rusiyanın Qazinform Servis, Polşanın ASECO və İsveçrənin Orientsiz şirkətləri ilə qarşılıqlı memorandumları imzaladıq və bu memorandumlar əsasında bizim elektron imzalarımız Avropa İttifaqı tərəfindən və MDB ölkələri tərəfindən artıq tanınacaqdır və elektron ticarəti bizim sahibkarlar üçün bir qədər asanlaşdıracaqdır. Digər dördüncü istiqamət isə elektron pul kisəsinin yaradılmasıdır. Artıq sahibkarlar daha dəqiq şəkildə və daha təhlükəsiz şəkildə xarici biznes tərəfdaşları ilə ödənişləri həyata keçirə biləcəklər və bunu portal vasitəsi ilə dövlət təminatı altında həyata keçirəcəklər. Aha, bax, qeyd elədiniz ki, sahibkarların da işini asanlaşdıracaq, eyni zamanda ixracın həcmini artırmağa da imkan verəcək. Belə elə demək mümkündürmü? Bəli, tamamilə razıyam. Təbii ki, rəqəmsal ticarət qovşağı belə deyək, yerli sahibkarlara bir növ xarici dövlətlərə, xarici bazarlara daha böyük auditoriyaya bir pəncərə açır. Yəni, Azexport-un da rəqəmlərinə baxdıqda biz artıq görürük ki, bu özünü doğrudan da bu rəqəmlərdə bir üzə vermişdir və hətta bizim bugün imzaladığımız bu memorandumlar da ona icazə verir ki, deməyə, biz artıq nəinki MDB-də, həmçinin Çin, yəni tarixi İpək yolu üzərində yerləşən dövlətlərlə, Avropa İttifaqı ölkələri ilə, qonşu dövlətlərlə ümumilikdə bütün dünya bazarına çıxışı artıracaq, ixrac həcmini genişləndirəcək. Bax, qeyd elədiniz ki, rəqəmsal ticarət qovşağı bundan öncə Azərbaycandan başqa digər inkişaf etmiş ölkələrdə də hansı ki tətbiq olunub, real nəticələr ortadadır. Bəs Azərbaycan iqtisadiyyatına təsirləri, müsbət təsirləri belə desək, nədən ibarət olacaq? Azərbaycan iqtisadiyyatına bir qədər öncə vurguladım ki, təbii ki, ən böyük dəstəyi ixracın genişlənməsi olacaq. Yəni, bizdə ticarətdə müsbət saldo daha da artacaqdır. Yəni, bizim ithaldan asılılığımız azalacaqdır və ixrac yönümlü belə deyək, iqtisadi modelə keçid baş verəcəkdir. Bundan əlavə, təbii ki, biz elektron imzaların qeyri-rezidentlərə verilməsi vasitəsi ilə artıq onlar e-rezident ola biləcəklər. Yəni, onlar belə deyək, Azərbaycana gəlmədən burada sahibkarlıq fəaliyyətindən tam şəkildə məşğul ola biləcəklər. Yəni, onlar burada məsafədən şirkət qeydiyyatı apara biləcəklər, oranı idarə edə biləcəklər, ora işçilər götürüb və daha sonra işdən azad edə biləcəklər və ümumilikdə bütün sahibkarlıq fəaliyyətindən məhz elə bu portal vasitəsilə həyata keçəcəklər. Və bu da təbii ki, ölkəyə investisiya cəlb edəcək, xarici valyuta cəlb edəcək və bundan əlavə ixracın həcmi artacaqdır. Aha. İcaz mən bax, bugün çox mötəbər bir tədbir də keçirdi İqtisadi İslahatların Təhlil və Kommunikasiya Mərkəzinin, belə deyək, rəqəmsal ticarət qovşağının inkişaf və perspektivlərinə həsr olunan bir tədbir idi. Qeyd edeyim ki, tədbirin informasiya dəstəyi arasında Lider televiziyası da var. Bunu da xüsusilə vurğulamaq istəyirəm. Belə bir tədbirin və mötəbər qurumların rəsmiləri hansı ki orada iştirak edirdilər, ölkəmizdə keçirilməsinin əhəmiyyətini eşitmək istərdik sizdən. Bu, belə deyək, tədbirdə 10-dan çox ölkə, 150-dən çox nümayəndə iştirak etmişdir. Bu nümayəndələr Avropanın, dünyanın ən tanınmış beynəlxalq təşkilatlarından olsun, Avropa İttifaqı, BMT, Dünya Bankı, bununla yanaşı bizdə burada həm sahibkarlar iştirak etmişdilər, həm dövlət nümayəndələri və digər rəqəmsal ticarət qovşağı ilə əlaqəli olan rəsmi nümayəndələrin iştirakı etmişdilər bizim tədbirdə
Rəqəmsal ticarət qovşağı tədbir ərzində biz elektron ticarətin artırılması istiqamətində ölkədə aparılan islahatlar barədə müzakirələr apardıq və Azərbaycan Prezidenti cənab İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində bizim regionda rəqəmsal hub kimi öz mövqeyimizi gücləndirməyimiz barədə müzakirələr aparıldı. Və mən 3 istiqamət vurğulamaq istəyərdim ki, hansı ki biz rəqəmsal ticarət qovşağının inkişafı ilə əldə edə bilərik. Bunlardan birincisi ümumiyyətlə iqtisadi artım tempinin qorunmasıdır və iqtisadiyyatın ümumilikdə genişləndirilməsidir və bilirsiniz ki, indiki dövrdə rəqəmsallaşma durmadan davam edir və rəqəmsallaşma məhz elə iqtisadiyyat artımı deməkdir. Və biz də əminik və bunu gözləyirik ki, rəqəmsal ticarət qovşağı məhz elə Azərbaycanın iqtisadi artım tempini qorumağa dəstək verəcəkdir. İkinci istiqamət bizdə investisiya cəlbediciliyidir. Bir qədər vurğuladığım kimi rəqəmsal ticarət qovşağı vasitəsilə elektron imza alan qeyri-rezidentlər əlverişli biznes mühitindən istifadə edərək buraya investisiyalarını qoymağa can atacaqlar və sonuncu istiqamət isə qeyri-neft ixracının artırılmasıdır və bu artıq müşahidə olunmuşdur və biz də gələcəkdə eyni belə deyək, nəticələri gözləyirik. Yəqin ki, belə tədbirlər davamlı olacaq, yoxsa necə? Təbii ki, biz belə tədbirlərin davamını planlaşdırırıq və bu gündə bizim tədbirə olan maraqdan bunu deməyə əsas verir. Uğurlar diləyirik sizə bundan sonraki fəaliyyətdə. Təşəkkür edirik. Həm gəldiyiniz üçün, həm də maraqlı fikirlərinizi bizlə bölüşdüyünüz üçün çox sağ olun. Hörmətli tamaşaçılar, biz sizə davam edirik. Xatırladaq ki, studiyamızın qonağı rəqəmsal ticarət qovşağının meneceri Nicat Əsədli idi. Biz ümumiyyətlə qovşağın üstünlükləri, Azərbaycan iqtisadiyyatına təsirlərindən danışdıq və bir daha qeyd etdim ki, bu gün Azərbaycanda rəqəmsal ticarət qovşağı inkişaf perspektivləri mövzusunda tədbir keçirilib və tədbirin informasiya dəstəkçilərindən biri də Lider Televiziyası olub.